Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Ermənistanın baş naziri Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyanın maraqlı şəkli yayılıb. İrandan qayıdandan sonra Anna özü də bu məsələyə xüsusi önəm verir. Deyilənə görə İranda müqəddəs ziyarətgahda olarkən başına bağladığı kəlağayını evinin sevimli güşələrindən birində ən əziz hədiyə kimi qoruyub saxlayır. Hətta məlum məşhəd ziyarətindən sonra bəzi sadəlöv ermənilər onun dinini dəyişəcəyindən ehtiyat edirmişlər. Kiçik Ermənistanda İranı böyük qüdrət sahibi hesab edənlər az deyil. İranın Annanı müsəlman etməyə qüdrəti yetmədi. Məscidlərimizdə donuz saxlayan bir xalqın nümayəndəsini qara çarşaba bürüyüb müqəddəs ziyarətgahları murdarlayan İrana bu da azdır. Hər kəs layiq olduğu hörməti görür. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.